Kanala abunə olmağı və bildirişləri açmağı unutma. Bəzi qədim mədəniyyətlər inanırdılar ki, şəkillər insanın ruhunu oğurlaya bilir və ruh dünyasına hörmətsizlik edə bilər. Linda. Linda. Nə baş verir? Nə baş verir? Tak, deyən idarə bizim əlimizdə. Bu yəqin bizim baş qəhrəmandır. Aha, ayaq yalın məktəbdə ən qorxduğum şey həmişə. Bir alt paltarından məktəbdə olmaq adam qorxur. Bir də ki, ayaq yalın. Soruşarsan ki, adam niyə alt paltarında məktəbdə olsun? Təbii ki, adam, inanmıram ki, sizin yuxunuza bir dəfə girməyə ki, oyanmışsınız məktəbdə, siz alt paltarındasınız, ya tumandasınız, ya nə bilim, ayaqqabısızsınız falan belə bir şeyin fes məkan. Nəysə. Tak, gözlə bir dənə 18 plus testini keçmədi. Keçmədi. Nəysə. Yox, keçmədi. Hə. Salam dostlar, Trigin Septem kanalına xoş gəlmisiniz. Mən Septem və Asiya horror olan Asiya hansı ölkəsini bilmirəm, tacə bilmirəm, Koreyadır, bilmirəm, Taylanddır, bilmirəm haradır. Çindir, bilmirəm haradır. Və obşəm, oralarda bir yerdə yaranmış Dread Out 2 horrorudur. Dread Out 1 birinci hissədə var təbii ki. Bizim adımız Lindadır, səhv eləmirəmsə. Lindanın paltarı xoşuma gəlir, vəbşə game stil xoşuma gəldi. Və bu şəkildə gördüyünüz adamlar rəhmətə gedib. Niyə rəhmətə gedib bilmirəm, nə olub bilmirəm. E düyməsindən baxırıq. Ümid edirəm ki, hamınızın ruhu şaddır. Hamısına cavablar tapmalıyam, bəli. 3 qız, 2 oğlan. Nə pis oldu ya. Linda must die. Linda ölməlidir. Ha ha. Die, die. Die, die, die. Tak, gözə, o tərəfə getməməliydi. Yəqin ki, ümid edirəm. Çünki ora qaranlıqdır, çox qaranlıqdır. Hə, babşım. Horror oyundur. Mən horroradan zəhləm gedir, bilirsiniz. Amma çalışacağam ki, bu horrora eyləncəli oynayım. Nə baş verir? Nə baş verir? Bizim nəyim var? İşıq, əlimiz braslet niyə işıqlanır? Hə, babşım, kül görürük, mənim sumkam. Onlar necə bacardılar? Mənim telefonum, telefon gedib. Nə pis oldu, Nə telefon idi, Range Rover? Iris phone. Telefonumuz var, zor. Zərət qazı çox gedən. Telefon niyə tərs tutub? Ha, piş-piş. Ha, piş-piş. Piş-piş. Buy. Ah, telefonun flashlight-ı da var. Telefon başqa nə pox yiyib, nə olmadı görüm. Buy, sağ düymə ilə belə şəkil çəkmək olur. Burası telefonun keyfiyyəti 63.00-63.00 keyfiyyətindədir. Hə, başa düşdüm, normalıq var bir şey ümumiyyətlə. Və mahnı çox intensivləşir, mənə ləzzət eləmirəm. Tak. Xoşuma gəlmir belə boş olanda hər yer. Ya, azından nəsə olsun da, haradasa. Tak, deyir hansısa bir ritual kitabıdır. Yaxşı, nə ritual kitabı? Sonsuz misery, misery nədir bilmirəm ingilis dilində, Azərbaycan dilində nədir. Jelanjung effigy tikməlisən və adamın şəklini yapışdırmalısan üstünə. Boş qəbir düzəlt və şəkli o qəbir daşının üstünə yapışdır. Hə, 1000 dəfə zəng çal və adamın adını nəsə elə. Hə, nə bilim, bilmirəm, bir ritual qutardı, nəsə eləməliyik.
Daha doğrusu kimsə nəsə ritual keçirir, ritual da yaxşı şey deyil yəni. Ritual dediyimiz ruh muhza çağırırlar ya da ki kiməsə qarğış tökürlər, qarğış eləyirlər. Ha. Bəddua eləyirlər, sicin. Ya nə bilim, o birisinin adına nə, dabbe. Hara getməliyik, nəsə... Aha, mahnı intensivləşdi. Ah, məhsi burada. Mal kimi gözdürmüş bir. Təpi qoymaq olar buna. Nə var orada? Qaqaş, ağacın dibinə çiş eləmək olmaz. Linda? Bağışla Linda deyir, budi. Budi, nə olur? Sorry. Biz sənə dərs verməyə çalışdıq o qaqaşlara baş verən yerə. Və nəsə pox bir şey baş verdi, çox pis bir şey baş verdi. Ədi sıç qutar görək nə rəhdədir. O dəli olur, kim dəli olur? Kim dəli olur? Ona görə də onu bağladım. Kimi bağladın, amıq? If you want, ha getmək, çıxmaq istəyirsən, sən nə deyir? Hə. Andre'de açar var. Andre hana? Andre hardadır? Bir tane deyin görürüm. Andre. Haydi deyir bilmirəm. Görsün cevap verir. Bilmirəm. Bilmirəm deyir hardadır Andre. Ana kömək elə. Ay mama. Tetanın ay mama səsi burada uyğun olardı. Evə getmək istəyirəm. Çıx get da sakin kim saxlayır. Şöyə. Ha, notlar yeniləndi. Nədir notlar? Notlarda nədir? Pişiyə pişmiş. Apar bizi Andre'nin yanına. Qarəndə fırlatdım, qayıtdım. Açar buradadır. Yəqin qızı burada bağlayıblar. Yəqin ki. Sış var. Ha, bu İndoneziya horrordur yəqin. Bu da Ken, Ahagan, Arvana, Lima, Mavar, Milat, Tahuka. Bizsiz niyə amma nəsə belə İndoneziya dilinə oxşuyur. Adlar, dilinin adını bilmirəm. İndoneziyadır bu opşan bura. Aha, pizza. Yuxarı çıxmaq olmaz. Pizza çox zor olardı bu dəqiqə karantin dövründə. Ha, pişik yana burada. Aa, Andre'nin yanına apar da. Bizi nə olar? Bəlkə buralarda bir yerdədir Andre. Andre. Sən barədə çıxmayan Andre. Ay, Andre. We get Mr. Jepeng. Tak, nədir? JP, Mr. Jepeng, o bişəm. 777, 77, 77. Çox belə çətin koddur. Yenə də hər ehtimala qarşı saxladım şəkilini. Tak. Nədir bura? Ay bilə, gördünüz siz onu? Siz onu gördünüz, yoxsa bir dənə mən idim? Karantin beynimə işləyib. Qayıtmaq istəmirəm ora. Hara qayıtmıram? Hara getməliyik, davay. Getdik. Of, of, səsə bax, of, of. Of, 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 götüm buz bağladı. Kimdir burada? Burada nə var? Ay bilə, onu gördünüz siz. Yox, görmədiniz, bilmirəm. Ya da mən qorxdum nəsə. Ay bilə, zəhləm gedir horrordan. Ay bilə, zəhləm gedir horrordan. Andre, sənin a**am. Bilə.
Onda çölə çıxmalıymışıq, yaxşı. Sənin Aha. Burada bıy. Bıy, bıy, bıy tapdım. Telefon menüsünü tapdım. Sinifdə hardasa gizlənib deyir. To do list. Sinifdə Andrey harasa gizlənib. Sman Arvana. Nə bilim. Bura məsafə. Telefonun özü telefonda görünür. Bu da kod. Ghostpedia. Ruhlar. Option. Contact. Ha. Kontakt eləyəmirik. Nə pis oldu. Tak, bu option. Bu bizə dedi ki, Andrey hardasa sinifdə gizlənib. Sinifdə yəqin burada gizlənib, şu qapın içində. Aç görmə. Yox, onda bunun içində gizlənib. Çıx görüm. Ha, kimdir o? Kim sənsən? Pirgi, qırıl get. Linda, ha. Linda danışam. Açarı ver amıq. Tələsirəm, davay. Çox da beynimlə oynama. Ayda aynadakini görürsünüz bir dənə aynaya baxın, bir dənə aynaya baxın. Əslində şəkildə indi dərk elədim şəkildə, amma onu dərk eləyənə qədər götüm buz bağladı. Hə, vəbşəm, deyək onun başı xarab olur. Kimin başı xarab olur? Deyin görüm kimin. Hə, açarı sağ vermək istəyirəm deyir. Ver, tez ver. Amma ax kölgə məni təqib edir. Ax kölgə hanı? Ax kölgən? Ax kölgənin Qorxuram deyir açmağa şey şkafı. Çox qorxuram. Hə, indi mən səni nətər çıxardım burdan. Ha, maraqlı sual. Dən baxaq görək nə deyir. I found Andrey Gotchebatov to come out because of shit. Ha, в общем, Майда. Да нет, да нет, нет, да нет, нет, а не, бах не. Çıxmaq istəmirəm deyir. Ax, ax kölgə məni təqib edir. Ax kölgə hardasan? Gəl səni tez bazar ax şey eləyək. Sonra şey eləyəsən. Andre bizə açarı versin. Oh, qapı öz özünə açıldı. Gəl hardasan ax kölgə? Ah, piş piş. Piş piş. Nə olub piş piş? Sən öl, mən də istəmirəm ora getməyə. Mən məcburam da, nə qəram. Ax kölgə, ax kölgə, ax kölgə. Pişilən tüklərinə bax nə tər olubsa, durubsa. Piş piş. Ha, piş piş. Mən niyə tək qoydum piş piş? Ha, bura qaçdı pişik. Məsi, ay məsi. Ha. Tak, nə sapoq olacaq elə ora geçsəm. Uy bilə. Görsüz bunu. Gözəlsə, bəlkə çıxaq gedək, oynamayaq. Bəlkə çıxaq gedək, sədək. Qışıqdır, qızdır. A, ölmək üçün tezdir sənə, başa işsən. Vay bilə. Ha. Buy, bağışla, pardon. Nə oldu? Öldün? Vay bilə. Gözlərinə qoş çıxıb. Tak, indi nə oldu? Başa çıxmadım. Ha, indi bu tərəfdədir. Yaxşı, gəl ayməz. Oro. Hardasan? Ala! Deməli ruhları şəkil çəkəndə canı gedirmiş. Atalar üçdən deyib. Gözdə baş ver. Ay give up please dostum. A pes eləyirəm, xahiş eləyirəm dayandır onu. Nəyi dayandırım? Şəkil çəkməyi. Bir də çək. Davay, xahiş eləyirəm deyir. Sən də xahiş edirəm, qırıl o Andrenin arxasıca gəzmə. Yazığın gəlsə mənə deyir.
uşağı istəmirdim təqib eləmək. Nəsə ruhlar çox burada şeydilər. Nədə deməsə. Belə zərər vermək istəməyən yazıq, yazıq ruhlar. Başım deyir mən nəsə narahat eləyirdi. Bağışda insan. Təqib eləmək istəmirdim uşağı. Təqib eləmək istəmirdin, qırıl get də. Ay sol get, davay. Uç. Vəsö. Burada nə var? Bax, bu kitabda çəkilən şeydir bu. Jelan Kung'du nədir? Bax, deyirlər, dedim, düzəldir o Jelan Kung'un üstündə şəkil yapışdır. Hatta mənəm. Bu mənəm. Mənəm deyəndə bizim oyuncumuz. Bu da yalancı, saxta qəbir. Nə? Niyə? Vəbşəm, bizə cadı eləmək istəyirdilər, amma yeyənmədilər. Özlərinə pox olan oldu. Tak, gözləyim, bunun yadigar şəkilini çəkək, xoşuma gəldi bu. Tak, qırılmış butulka. Kimsə üstündə oturub yəqin ki. Tak, nə qarmalıyıq? Notlara baxaq. Andreyin yanına gedək, Andre ölməyibsə orada. Bu kimdir? Aba, bu bayaqki torba. Pokong. Pokong, bayaqki Pokong imiş bunun adı. Pokong. Belə səviyyəsiz adı olanda mən də yəni səviyyəsiz ruh olardım. Məhz apar məni Andre'nin yanına, taqa yadımdan çıxıvardı adı Andre. Aya, Andre. Çıx görüm ruhun əlinə ver. Hə, getdi, getdi, getdi. Maman qurban, çıx. Hədi, elədim, deyir, nətər elədim, şəkilini çəkdim, qaçdı, getdi. Qorxdu ki, Instagrama paylaşacağım onu. Hər halda açarı ver, mən çıxım gedim də. Ay sal, davay, davay. Deyir, həyatın üçün qaç. Yer, mən qorxudan qaçanam, mən horror oyundan qaçanam, sən canım. Ay bilə, bu nədir? Canlı yayım. Aha. Bu qızdır başqarab olan. Ay, nə baş verir? Canlı yayım açım Instagramda. Dostları ölüb, hamısı deyir, ölüdür. Baltasına bax onun, nə aram onun baltasına. Ağzını get, iyisi telefondan bəri vurdu. Yaxşı. Yaxşı. Deyir, Lindanı, yəni bizə əziyyət verəcək, bizə əziyyət, bizə əzab çəkdirəcək. Yaxşı. Uğurlar. Uğurlar. Burada yəqin ki. Bura girməliyik. Bura. Aç görüm. Aha, gir. Aha, nə qəşək. Bunu da şəkilini çəkək, xoşuma gəldi bu da. Aha. Məqsəd. Ayda, it qızını axtarmaq var elə bir də. Yox, tanım burada, tanım. Uy bilə, hər yerə ətdi. Nə qarəm insanı mən? Yaxın durma. Bəri bax. Oy bilə, gördünüz onu. Krevetka yoxşuyurdu. Sənə nə oldu? Bıy, bağışda. Girdi bunun yanına yenə. Hayda, səhv elədim, yenə isə. Yaxşı. Roltondan, subdan yiyib qızıb. Yaxşı, vay, ilişdim. Nə psikoflər şeyləri. Çömbura, bir dənə poza ver. Ay bilə. İstəmirəm.
Hə, nə armaq lazımdır? Yenə buna girdi, getdi. Poza ver, abla. Yəni bunun içində çox ruh var, başa düşmürəm. Ay, bu. Da. Hala. Va, yaxındır. Va, tüstülədimsən burada, iylətmisən, hələ sən bir şey demirəm, biabır eləmirəm. Baltasına zada bax, yan. Bu nədir? Sən nəsən? Yan. Nəsən biləsən? Bir nəfəs ona krevetka. O bilə. Krevetka. Uy, ay bilə. Öl bilə, yan, hardasan? Oğraş, ay bilə. Yaxşı. Keçəməyəcəm elə bu xiyarı. Ucun. Nə qədəm yiyəcəm səni mən? Of. Of, birini də qoydum sağa. Gəl bura. Gəl bura, şəkil çəkdirməyi xoşlamır bu oyunda ruhlar. Ay, nə qədəm öldün? Haradasan? Xiyar tur. Ay bilə. Nə oldu? Yıxıldım, öldüm. Şo? Nə pis oldu? Vabışım, bilmirəm. Bilmirəm burdan ağarmaq lazımdır. Bu bölümü burada saxlayıram. Xoşunuza gəldisə oyunu davam elətdirim. Nə deyim? Bilmədim nə qarım. Apros şəkili çəkirdim, ölmürdü. Gör ruhların şəkini çəkində ölür. Nəysə dostlar, videonu izlədiyiniz üçün təşəkkürlər. Mən Trigintoseptum və bu Dread Out 2 oyunuydu. Davamını istəyirsinizsə like atmağa və şərh yazmağı unutmayın. Sağ olun dostlar. Hələlik.